Vergilər Naziri yanında vergi cinayətlərinin detay araşdırılması departamenti Tuan İnformasiya Agentliyinə gəlir ölçüsünün hiss edilməsi ittihamlı cinayət işi açıb. Azərbaycanda Tuan məzmununda media quruluşuna qarşı cinayət işinin açılması təcrübəsi deyir ki, media quruluşu böyük ehtimalla ölümcül zərbə alacaq. Siz necə düşünürsünüz bu barədə? Ölümcül? Zərbə alacaq. Ücumda da ki, ölümcül zərbə artıq 15 il bundan qabaq var, bəlkə 17 il. Və bütün media məhv olub gedib, bizə biz durmuşuq. Ölümcül zərbə dəyəndə bütün media dəyib. Və bu, mən deməzəm ki, bu ölümcül bir zərbədir. Əslində, qərar Vergilər Nazirliyin mühakimini özünə açdı, yəni ki, əslində bu qurum ciddi qanun pozuntuları ilə məşğuldur. Bilirsiniz, belə bir şey, İttihamlar Təşkilat Buran İnformasiya Agentliyinə qarşı deyilir, media bizə eşidirlər, deyirlər və s. Ancaq bu, deyək ki, iqtidai vokal vergilər departamenti var, Bakı şəhəri vokal departamenti. Oru geçsəniz, orada növbələr, iş adamları və s. Kifayət qədər toplaşır. Onlara qarşı vaxt verən çiftlər bir şəkildə demək, cərimələr tədbiq edirlər. İş ondadır ki, burada demək var ki, o var tərəfindən işin qaldırılması avtomatikdir. Yəni, nə mənada? Yəni, vokal departament, vokal vergilər departamenti qərar çıxardıb ki, Turan İnformasiya Agentliyi deyək ki, 27 min manat vergidən yayılır. Bunu bilə-bilə şişirdiblər, hər ilə üçlü-üçlü yazıb, 9-9 yazıb var ki, əmən rəqəmdir ki, belə rəqəm ediblər ki, artıq ağır cinayətlərə keçir. O da o anda qeydiyyatdan keçəndən sonra avtomatik olaraq, demək var ki, material olaraq gəlir və o avtomatik olaraq o cinayət işini açılır. İş ondadır ki, mən orada dinləmədə olmuşam, əmən deməli, iqtidai araşdırma departamentində və mən dedim, itham var, düz yazılıb, əli belə sübutları göstərir. Sübut etsi vokal departamentində. Mən 100% bana əminəm ki, yoxdur. Və biz bir gün növbəti məktubu yazıq ki, İqtidai Vokal Departamentin Turanla bağlı araşdırmanın sübutlarını təqdim edəsinlər. Mən biləm ki, o yoxdur. Və deməli, istintaqlar, deməli, bu müstəntiq mənə deyir ki, bu araşdırma aparılacaq, yəni biz araşdıracaq və baxacaq da var yeri. Yəni, bu ara əvvəl ittihamələr sürürlər, sonra araşdırma var. Və bir çox vacib məsələ var. Mən deyirəm ki, uşaqlara deyirəm, deyirəm, Allah da bizi çox istəyir. Çünki bundan öncə, may ayında bizə qarşı 3000-dən yuxarı cərimə tətbiq eləmişlər, yayma, 2016-cı üçün. Və onunla da əlavə cərimələr və ümumi məbləq 5000 olur. Dərhal bizim hesabımıza bütün pullar sildilər 5000-i. Biz bununla bu protest elədik, onlara yazdıq, sənədləri təqdim elədik. O vədə bizim vaxtımız yoxdur, baxmaq və s. Əsas məqsəd o idi ki, puanı doldurmaq lazımdır. Bu vəsaitlər ona görə lazımdır ki, puanı doldurmaq. Onların vəziyyəti yaxşı deyil, vergilər nazirliyi. Ondan sonra biz nazirə məktub yazdıq. Şikayətlərdir və o ara əlbəttə ki, qanunvericilik çərçivəsində, yəni araşdırma aparsınlar. O araşdırma aparıldı və araşdırma göstərdi ki, heç bir bizim borcumuz yoxdur. Bununla bağlı qərar oldu. 30 iyunda qərar oldu, ləğv olundu, deməli, vokal departamentin bizə qarşı qərarı və 5000 qaytarıldı. Düzdür, onlar atıldılar xüsusi bir hesabda. Vergilərdir. Oradan deməli, növbəti vergiləri oradan seyirdilər. Amma fakt oldu ki, qaytardılar. Və indi həmən o 16-cı ilə 3 qat artıq cərimə tətbiq ediblər. Əslində, biz bu sənədi göstərəndə Vergilər Nazirliyin ki, artıq qərarı ki, ləğv olundu o may ayında keçirilən, may ayında qərar Vergilər Nazirliyin tərəfindən. Biz, deməli, istintaqa bunu təqdim edəndə, onları təcrübləndirər. Onların bu barədə heç bir məlumatı yox ki, belə bir şey olub. Mən hesablayıram ki,
Həmən o vokal vergilər departamentində deyəsən, xəbərlər yoxdur belə bir qərarın haqqında. Ya da ki, kimsə nəyəsə hazırlıq, yəni bu faktdır ki, o var bunu unudub varmı, ya da ki, nəzərə almayıb var. Amma bu fakt var. Bu çox ciddi bir problem. İndi bu problem də araşdırılacaq. Ona görə də biz məhkəməyə müraciət edirik ki, məhkəmə yolu ilə də həmən o məsələnin problemləri araşdırmaq və baxmaq ki, bu nazirliklə nə baş verir. Bu cəmiyyət üçün çox vacib. Departament, sözcülüyün departamentlər sizdən bütün vergi sənədlərini təqdim edirlər. Təqdim olunubmu? Əslində, vokal vergilər departamenti araşdırmanı aparanda bizi mütləq dəvət eləməli idi. Və deməli idi ki, bax, biz hesab edirik ki, sizdə yayma budur, budur və biz gətirib o sənədlərlə, yəni o bizə qarşı sürülən ittihamı təqzib eləməli idi, ya təsdiq eləməli idi. Bu prosedur olmuyor. Prosedur olmuyor, 100% olmuyor. Özə burada bir məsələ var. Əgər sən may ayında artıq keçirmisənsə, ikinci dəfə də keçirə bilməzsən. Bu da qanun pozuntusudur. Yəni, biz fikir verdik ki, əslində bir gecə, yəni bir gündə, yetisində birdən-birə qəflətən qərar verilir və bu, mən də açıq şəkildə, deməli, istintaqda olanda, mən birbaşa dedim ki, bu sifarişleri, qərəzleri, bu siyasidir. Çünki bütün sizin hərəkətləriniz qeyri-qanunudur, qeyri-məntiqlidir və s. Bu fakt. Bu iddiamla bağlı siz məhkəmə müraciət etmişsiniz. Tələbiniz nədir məhkəmədən? Məhkəmədən nə? Tələbiniz nədir? O, deməli, ləğv olunsun və əlbəttə ki, dayandır olsun, ləğv olunsun. Düzdür, məsələn deyək ki, may ayında olan hadisə ilə bağlı araşdırma aparvandan sonra və təsdiq olunandan sonra ki, bizim heç bir borcumuz yoxdur. Bizdən soruşdular ki, siz yəni nə istəyirsiniz, hansı qərar olsun? Biz dedik ki, ləv olsun bir, ikincisi də kim onu tərtib edibsə, o cəzalandırılsın. Həmən şəxsmi ya şəxslər. Təsbir olsun ki, qərar ləv olundu, ancaq heç kez cəzalandırılmadı. Əslində, bu çox ciddi məsələdir. Çünki sən gəlib mənim hesabıma girib, mənim pullarımı çıxardırsan, yəni mənim fəaliyyətimi mani olursan, yəni buna görsün, maksimum məsuliyyət olmalıdır. O nə demək? İmam Əli, hüquqşünas Xalid Ağayev Facebook-a yazmışdı ki, Turan İnformasiya Aliyyətliyi bundan öncə də Vergilər Nazirliyi məhkəməyə verib, informasiya sonra cavab vermədiyinə görə. Belə bir deyə olduqmu siz tərəfdən? Yox. Hansı qurulma olubdu? Ha? Hansı qurulma olubdu? Yox, Fövqəli Xalvar Nazirliyi, Bakı Şəhər İcra Hakimiyyəti, sonra Azərsuz Cəmiyyəti. İmam Əli, sonuncu sualımız, az öncə toxunduğumuz bir məsələ, informasiya sorunu cavab vermədən görə bir neçə qurum məhkəməyə vermişsiniz. Yox, mən... Üzvəlikləriniz nədir? Mən iş odadır ki, mən deməli, informasiya əli emək ilə bağlıyım. Çünki bizə bu ciddi problemdir. Dövlət qurumlardan demək var ki, cavab almaq çox ciddi problemdir. Və ona görə mən bu praktikanı seçmişəm ki, dövlət qurumlarına məhkəməyə vermək. Məhkəmə yoluna deməli, informasiya edir. Cərmələr də artırdılar yaxınlarda. Yaxınlarda cərmələr də artırdılar, soruya cavab verməyən qurumlara qarşı. Ancaq təsvir olsun ki, məsələn deyək ki, bir neçə dənə məndə təmin olunub, amma mən tələb edəmişəm ki, cərmə tətbiq edeyim. Məsələn, 1500 manat məsələdir. Yəni, eləmirlər. Cərməni tətbiq eləmirlər məhkəmələr. Bu faktdir. Ancaq mən məhkəmə yolu ilə müraciət edirəm, deməli, soruya cavab almaq üçün. Mümin Məlim, Vergilər Nazirliyi müvafiq departamentlərinin sizə qarşılaşdığınız işlə bağlı məhkəmə etdiyiniz müraciətdən gözləntiniz nədir? İndiki, mən sizə öncə dedim ki, mən də demək var ki, hər ay mən məhkəmələrdə oluram, bu informasiya əldə eləmək ilə bağlı. Sorğuya cavab vermirlər, ona görə. Əslində, mən fikir verdim bir sıra məhkəmə hakimləri, hansı var ki, tapşırılır. Onlar, məsələn, yubadılı var məhkəmə prosesində, ya da ki, ləngidirlər, ya məhkəmənin pozulu var. Yəni, bu fakt var. Yəni, bir məhkəmələrə tədqiq var, nəzarət var. Ona görə də mənim üçün vacib deyil indi, onlar nə edəcəklər? O da göstərici olacaq ki, məhkəmə özü necə aparır. Biz də işini istəmirik ki, biz deyirik ki, qanun çərçivəsində qərarlar çıxarılsın. İndi biz görəcəyik ki, baxacaq məhkəmədir. İndi problemlər olsa, gedib Avropa məhkəməsinə qədər gedib çıxacaq, o başqa məsələ. Amma qeyd etmək istəyirəm ki, məsələn, 2008-ci ildə də mənə qarşı belə bir olmuşdu vergidən yayılma və
O zaman biz 30 məhkəmələr, 8000 bizdən vəsait almışlar, yəni çıxarmışlar hesabdan. O vəsaiti biz qaytardıqdır. Düz mən Avropa Məhkəməsində gedə bilərdim, yəni də axıra qədər. Onu eləməmək üçün ki, qərar təmin oldu və ondan kifayətləndik. 2013-cü ildə də belə cəhdlər var idi və xeyli mübahisələrdən sonra bizdən əl çəkdilər, onda da problem yaşadı. Elə ümidi var mı? Amma burada konkret mən qeyd etmək istəyirəm ki, konkret sifarişdir, o 100%-dir. Yəni, çox tələsik, çox ona görə də mən indi bilmirəm o sifarişi verənlərin məqsədi nədir, soru varan satdım, aratacaq, o başqa məsələ. Çünki burada vergi məsələsi tamam formal bir şeydir. İmam, təşəkkür edir, suallarımıza tamam cavab verdiniz. Çox sağ olun.